Salam YouTube əzələri və abunəçilər. Bugün sizlərə göstərməkçi olduğum saytım kriptovaluta saytları saytımızın nomi Larverfacet deyə ataladı. Saytımız hər saatda tekin Bitcoin satışlarını verədi və vəzifələri var. Vəzifələrini qılsa tekin Bitcoin satışlarını işləb olsa bolardı. Hazır saytımızın qanday registrasiya qilishini və nastroyka və Bitcoin satışlarını kriptovaluta dəstəkləşini göstərəcəm. Və registrasiyamızı başladık. Mana bu yerdə registrasiya deyən yerini basamız. Basganımızdan sonra mana bu yerdə isminizi yazasınız. E-mail deyən yerə poçtanızı yazasınız və mana bu yerə parolunuz, bu yerə parolunuz, bu yerə kod deyən yerə yazmaysınız və mana bu yerdə captcha özünüz mana bunu qaraysınız, qaysı məqul olsa onu yazıb bu yerə və registrasiya deyən yerə basasınız. Basganınızdan sonra mana bu yerdə e-mailinizi yazasınız. E-mail ya isminiz və parolunuz və mana bu yerdə captcha deyəni qarab qaysı məqulroq bolsa şunu yazasınız. Mana yani robot deyəni qoyub bu yerdə yazılanların içindəkilərini tapasınız. Əl padvitit deyən yerini basırsınız. Və mana bu login deyən yerini basamız. Basganımızdan sonra mana bizim saytımızın tüzülüşü hazır. Bizlər birinci qıladığın işimiz saytımızın nastroyka qılışımız kerak. Mana bu yerə isminiz yazılğan yerga kirasiz, profil degan joyi bor, bosasiz. Bosganingizdan so'ng mana bu yerda sizning kashlokingizning kodi bo'lishi kerak. Bu kodni sizlarga avvalgi saytlarda registratsiya qilishni ko'rsatganda mana bu kriptovaluta kashlokning va bu yerdan deposit degan joyga kiramiz. Ha mana kriptovaluta kodları bizlarga Bitcoin kodunu olamiz. Mana üstidan bir basamız. Kopirovat qiladi və bu yerə alıp WhatsApp qılıb saxlanit qılıb qoyasız. Saxlanit. Litecoin nikini qılsangiz ham bo'ladi, Bitcoin nikini qılsangiz ham bo'ladi. Keyingisi bu yerdə mana bu yerdə hər saatda bepul bitcoinlərini verədi. Mana hər saatda verədi. Mana bu captcha deyənini özgərtirəmiz. Mana bu yerdə və verilənləri yazamız. Mana bu yerni bosasiz. Hozir 5 sekundga qadar sanaydi. Bu yerda 2000 satoshi ham berishi mumkin. Va bu yerni bosasiz. Va mana 58 satoshi berildi. 58 har soatda kirib tursangiz bepul Bitcoin satışlarını işləsəniz boladı. İkincisi bu yerdə BTC deyildi. Bu yerdə mən işləb bolğanam. Sizlərə bundan göstərib ötəmə. Bu yerdən zadaniyələri var mənə.
Bu yerde mesela 100 satoshda işləsəniz bolardı mənə. Her saatte bir kirib görüb tursanız bepul Bitcoin satoshlarını işləsəniz bolardı bu yerdə. Keyingisi bu yerdə vəzifələr verilgan mənə. Mənə qança vəzifələr verilgan, şularını qılsa Bitcoin satoshlarına ega bolasız. Ve hazır bittesini işlep görəmiz. Mənə bunu işlep görəmiz. Üstüden bitti basamız. Ve mənə bu open var basamız. Ve mənə başka saytka ötədi. Həmməsi addıça verilgən. Her saatte kirib bepul Bitcoin satışlarını alıp ötəsəniz bolardı. Her saatte. Birini basamız. Bir de göstereceğim yazıdakilerini listini sadece basıp ve bu yerini basamız. Ve avtomatik başka timer sanayiden ölgədim. Mel bu yerini basalım. Ben mene zaten yani becerip buldu. 160 işlep aldık mene. Şimdi yıkılıp işlese bu olaydı mene. Bu yerde kança vazifeler verilgen. Onlarını işleseniz mene 160, 160, 110. Bunlar 2'den mene 2'den. 2'den mənə göstərilən ən çəbincə Bitcoin satış işlə basanız bolar. Keyin bu yerdə bizlərə kerak ki lotariya digi lotariya oynasanız ham bolar. Mənə bu yerdə lotariyası var bunu. Mənə 10 lotariya alsanız bolar. Mənə bir yerdə sinası göstərilgən. Bir saatdan oynayıp duradı. Bir saatdan. Baxdınız kilsə YouTube'dan koyarsınız. Mənə hazır 36 0-ə düşsə oyun başlanadı. Yutsanız əncə-büncə Bitcoin satışına ega olasınız. Keyingisi bu yerdə mənə bir yerdə qamir idi. Oyunları bu yer hazırca işlemeyebdi saytımızda ve mana bu refari bu yerde mana sizin referingiz bunu dostlarınızga taqdim etsəniz 10% onlar arkasından işləb oturasınız. Ve hazır mənə bu 8541 satoshni bizlər investit qılamız. Investit deyəndə bizlər kriptovaluta kaşılığına taşlap görəmiz. Və mənə bu yerini basamız. Mənə bu yerdə verilgən Litecoin qılıb alsam buladı mənə 61000 Bitcoin kılıp alsam buladı mənə. Mən Bitcoin kılıp alamam. Bu 8541 deyəni buladı mənə 389 Bitcoin buladı ekən. Və mənə bir yerdə yazamız. Bir yerdə yazılır gələrini. Və bu yerdə verilgen, bizler taşıyılgen kaşılıkını göstertip ve Windraf diyenini basalımız. Ve mene kaşılıkımızı taşıladı ve hazır kaşılıkımızı görəmiz. Kaşılıkımızı ve mene 381
Bitcoin satış bir sekundga ham yetmay kashlokimizga tashladi. Mana shunaqa saytlarimiz o'ynasangiz bepul Bitcoin satoshlarga ega bo'lasiz. Bu yerda mana bu vazifalarni qilsa ancha buncha Bitcoin satoshlarini beradi. Bu yerda har soatda kirib ishlab bo'lgandan keyin kirib qarab tursangiz mana bu reklamalar keladi va vazifalarni yana qilaversangiz bo'ladi. Va shunday qilib mana saytimiz sizlarga yoqqan bo'lsa podpisatsiya bilan qo'ng'iroqchani bosib qo'ying va videomizning tagida saytimizning silkasini qoldirganman va shu yerdan olib foydalansangiz bo'ladi. Va sog' salomat bo'ling.